Gecə təlim məşq uçuşu keçirən zaman qəzaya uğramış hərbi hava qüvvələrinin MiG-29 təyyarəsinin qara qutusu tapılaraq dənizdən çıxarılıb. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib. Hazırda qurğunun içərisində olan məlumatların əldə edilməsi məqsədi ilə qara qutunun texniki vəziyyəti öyrənilir. Eyni zamanda təyyarənin qalıqlarının dənizin dibindən çıxarılması üzrə tədbirlər davam etdirilir. Ötən gün Relax İstirahət Mərkəzinin rəhbərliyində təmsil olunan bir qrup şəxs orayı yoxlama üçün gələn Vergilər Nazirliyi əməkdaşlarına müqavimət göstəriblər. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları çağırılıb. Buna baxmayaraq, dövlət qurumunun nümayəndələrinin vəzifələrini icra etməsinə imkan verilməyib və qarşı durma yaranıb. Vergilər, Daxili İşlər Nazirlikləri və prokurorluq orqanlarının birgə həyata keçirdiyi tədbirlər nəticəsində İstirahət Mərkəzinin rəhbəri deputat İqbal Məmmədovun oğlu Mirhəmid Nərmanlı da daxil olmaqla 6 nəfər saxlanılıb. Mirhəmid Nərmanlı, onun yaxın qohumları Orxan Nərmanlı, Pərviz Əskərov, Famil İmanov, Rəhim Şahverdiyev və Amil Abbasovun Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıq və Mübarizə İdarəsinə aparıldığı bildirilir. Bu arada baş verən davada xəsarət alan 4 nəfər Lerik rayon mərkəzi xəstəxanasına gətirilib. Xəsarət alanlar istirahət mərkəzinin işçiləridir. Onlar tibbi yardım göstərildikdən sonra ambulator qaydada müalicə almaq üçün evə buraxılıblar. Xəbər verdiyimiz kimi Milli Məclisin deputatı İqbal Məmmədovun rəhbəri olduğu Relax İstirahət Mərkəzinə gələn Vergilər Nazirliyinin əməkdaşları döyülüb. Deputat İqbal Məmmədov məsələ ilə bağlı açıqlama verib. O Relax İstirahət Mərkəzində baş verən hadisəni təxribat adlandırıb. Sitat. Mən bugün gəlmişəm, baş verən hadisədən xəbərdaram. Bizim vergilərlə heç bir problemimiz yoxdur. Onlar bu ayın 15-dən Relax-da yoxlama aparırlar. Dava Relax-ın əməkdaşları və turistlər arasında olub. Hadisəyə polis müdaxilə edib. Ola bilər, həmin vaxt vergilərin əməkdaşları da orada olublar və belə xoşa gəlməz hadisə baş verib. Statın sonu. İqbal Məmmədov baş verən hadisəyə görə oğlu Mirhəmid Nərmanlı da daxil olmaqla 5 qohumunun Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıq və Mübarizə İdarəsinə aparılması xəbərini təkzib edib. İqbal Məmmədovun bu açıqlamasından bir neçə saat sonra Vergilər Nazirliyinin əməkdaşlarını döydüyünə görə deputatın oğlu haqda məhkəmə qərarı çıxarılıb. Nəsimi rayon məhkəməsinin qərarı ilə Mirhəmid Nərmanlı haqqında 3 aylıq həbs qəti imkan tədbiri seçilib. Prezidentin köməkçisi Əli Həsənovun həyat yoldaşı Zona Vəliyevanın keçmiş işçiləri hər məhkəmə iclasında onlarla bağlı yeni ittihamlar səsləndirir. Bu mənada avqustun 16-sında keçirilən məhkəmə iclası da istisna olmayıb. Bakı Ağır Cinayətlər Məhkəməsində Sona Vəliyevanın təsisçisi olduğu Kaspi Liseyinin baş mühasibi Tural Məmmədov və mühasib Fərahim Möhbalıyevin işinə baxılıb. Bu dəfəki məhkəmə iclasında Toğrul İsmayılov şahid qismində dindirilib. O, Tural Məmmədovun tanışıdır. Turalın avtomobilləri onun adına olub. Onun həbsindən sonra isə həmin maşınlar Kaspi Liseyinin balansına keçirilib. Təqsirləndirilən Fərahim Möhbalıyev məhkəmədən narazılıq edərək bildirib ki, bu işə obyektiv baxılmır. Onun sözlərinə görə ilk gündən Əli Həsənovun təhsilinin nəticəsində normal istintaq aparılmayıb. Təqsirləndirilən Tural Məmmədov bildirib ki, onları cinayətdə ittiham edənlərin özlərinin xeyri cinayətləri var, amma vəzifələrindən sui-istifadə edib örtbasdır edirlər. Stat. Sona Vəliyeva gilin şirkətlərində bilirsiniz nələr baş verir, əmsi oğlanları nələr edirlər, işçiləri müqabiləsiz işlədirlər, bir işçi öldü, örtbasdır etdilər. Əli Həsənov əlaqələrindən istifadə elədi, Daxili İşlər Nazirliyinə prokurorluğa tapşırdı. Sona Vəliyevanın oğlu əyninə bir gün hərbi forma geyməyib, amma hərbi bilet alıb. Reallıq info saytının həbsdə olan redaktoru İkram Rəhimovun 12 gündür aclıq aksiyasını davam etdirdiyi bildirilir. Bu barədə İkram Rəhimovun ailəsindən danışıblar. Avqustun 19-da təcridxana ilə əlaqə saxladıq. Təcridxanadan bildirdilər ki, İkram aclığı davam etdirir, səhhəti də ağırdır. İkram son günlər evə zəng etməyib, yəqin ki, səhhəti çox ağırdır. Telefonla zəng etmək və ya danışmaq iqtidarında deyil, jurnalistin ailə üzvü belə söyləyib. Reallıq info saytının həbsdə olan redaktoru İkram Rəhimovun avqustun 15-də saxlanıldığı bir saylı Bakı İstintaq Təcridxanasının tibbi sanitar hissəsindən ailəsinə zəng vurduğu bildirilir. Ailəsinin verdiyi məlumata görə o quru aclığı davam etdirdiyini deyib, yaxınlarının vurğulamasına görə İkram Rəhimovun səhhətində problemlər yaranıb. Penitensiar xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsindən də İkram Rəhimovun aclığı etdiyini təsdiqləyiblər. Stat. İkram Rəhimov bir neçə gündür aclıq edir. Aclıq etmək onun hüququdur və bu hüququndan istifadə edir. O, quru aclıq keçirmir, su qəbul edir.
Tibbi sanitar hissəsinə keçilib, həkim nəzarətindədir. Hazırda səhhətində problem yaranmayıb. Ona qida qəbulu üçün təzyiq edilməsi barədə deyilənlər həqiqətə uyğun deyil. İkram Rəhimov qanunvericilikdə nəzərdə tutulan bütün hüquqlarından tam istifadə edir, yaxınları ilə görüşür və telefonla ailəsi ilə əlaqə saxlayır. Statın sonu. Sosial şəbəkələrdə Azərbaycan Xalq Cümhuriyyətinin banisi Məhəmməd Əmin Rəsulzadənin adının Bakının Sabunçu rayonundakı küçədən götürüldüyü barədə məlumat yayılıb. Məlumata görə küçəyə uzun illər SSRİ Dövlət Plan Komitəsinə rəhbərlik etmiş Bakılı Nikolay Baybakovun adı verilib. Məsələ ilə bağlı Sabunçu rayon icra hakimiyyəti başçısının Sabunçu qəsəbəsi üzrə nümayəndəsi Arif Osmanov açıqlamasında yayılan məlumatlarla tanış olduqlarını, ancaq həqiqəti əks etdirmədiyini bildirib. Stat. Bakının Sabunçu rayonu ərazisində perpendikulyar küçələr var. Həmin küçələrdən biri Məhəmməd Əmin Rəsulzadənin adını daşıyır. Rəsulzadənin adını daşıyan küçə hazırda da mövcuddur. Bizə də bir neçə vətəndaş küçədən Rəsulzadənin adının götürülməsi ilə bağlı müraciət edib. Məlumat üçün deyim ki, küçədən Rəsulzadənin adı götürülməyib. Qəsəbə nümayəndəsi Baybakovun adını daşıyan küçənin yeni olduğunu da deyib. Bakının Sabunçu rayonu ərazisindəki küçələrdən birinə bu yaxınlarda Nikolay Baybakovun adı verilib. Baybakovun adı verilən lövhəni Əmlak Məsələləri üzrə Dövlət Komitəsi gətirib küçəyə asıb. Hazırda həm Rəsulzadənin, həm də Baybakovun adını daşıyan küçələr mövcuddur. Statın sonu.